Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Erməni separatçılarının Qarabağ ərazisində Rusiya sülh məramlarının himayəsi altında qanunsuz əməlləri davam edir. Oxu24.com-un məlumatına görə növbəti dəfə daha bir belə fakt qeydə alınıb. Videodan göründüyü kimi sülh məramlarının zirehli texnikasının müşahidəti ilə Xankəndi Kərkicahan Xəlfəli yolu vasitəsilə növbəti dəfə erməni qeyri-qanuni silahlı birləşmələrinin döyüş mövqelərinə təminat vasitələri daşıyırlar. Xatırladaq ki, daha öncə də Rusiya sülh məramlarının müşahidəti altında ermənilərin qanunsuz daşımalarına dair videolar yayılmışdır.